Azərbaycanın xilaskarı sizlərsiniz. Azərbaycanın xilaskarı Nahid Cəfərov deyil. Azərbaycanın xilaskarı Toğrul İsaoğlu deyil. Azərbaycanın xilaskarı sizlərsiniz. Siz xilas edəcəksiniz vətənim. Siz bu milləti xilas edəcəksiniz. Çünki sizsiniz bu xalqın liderləri. Bu xalqın liderləri bu siyasətçilər deyillər. Ola da bilməzlər. Bunların hamısının şəxsi marağı var. Yeganə fərqli marağı olan insanlar sizlərsiniz. Çünki siz öz övladınız üçün çalışırsınız. Onlar isə vəzifə üçün çalışırlar. Hakimiyyət üçün çalışırlar. Əgər sən öz övladının həyatını dəyişmək istəmirsənsə, heç kim onu bacarmaz. Və sadəcə övladına bax. Əgər subaysansa həyatına bax. Həyatını dəyişmək üçün, bu sistemdən xilas olmaq üçün etməli olduğun, edə biləcəyin şeyləri fikirləş. Və gör, bu həyatı dəyişmək üçün heç bir şey etmədən səncə bu həyat dəyişəcək? Azadlıq insana verilmir. İnsanın azadlığı özü alır, özü qazanır. Çox çətindir bu yol, amma mümkündür.